Hər vaxtınız xeyir, dəyərli izləyicilərim. Bugün Xırdalandayam, əziz Xırdalanlılar. Hamınızın bayramınız mübarək. Bugün sizə şok qiymətə, həqiqətən çox gözəl qiymətə Xırdalanda, Qafqaz Universitetinin yaxınlığında, yəni məşhur yerdən bura yaxın odur. İmumi 1,3 sot torpağın içində yerləşən 3 otaqlı bu şirin evi sizə təqdim edirəm. Əzizlərim, evimiz çox gözəl, evdə əsl kasıb malıdır. Kasıbın olunan, yəni bu yerdə, bu qiymətə ev demək olar ki, yoxdur. Həmişə Xırdalandan ev istəyən olanda bütün maklerlərdəki o qiymət ev olar. Əziz ləyicilərim, evimizin 3 otaqdan ibarətdir. Bura evimizin giriş hissəsidir. Bura bizim qonaq otağımızdır, zalımızı görürsünüz, maşallah, böyükdür. Onda qeydim ki, əzizlərim, ev qoşadaşla inşa olunub. Sadəcə olaraq, indi hər hamının yəni istədiyi kimi alınmır ki, özünə tikilmiş evdir. Bugünkü gündə ehtiyac var deyə ona görə satılır. Burada sanuzel. Əziz izləyicilərim, evimizin sənəti bələdiyyə sənətidir. Qiyməti 48 min manatdır. Onu da qeyd edim ki, əzizlərim, gördünüz. Ev yerdən 6 daş kürsülüdür. Hər tərəfi qoşa daşdır. Kim alsa Allah xeyrini versin. Çox gözəl qiymətdir, əzizlərim.